Bax, buradan yeni bir sual çıxır ortağa. Bəs iOS və Niboş təhsil üçün nə qədər təcrübə, nə qədər biliklər bulunur? Yəni biz hansı halda ilk olaraq iOS-u və ya da ki, hansı halda Niboşu seçsək daha doğru olar? Prosedural qaydada danışsaq ki, bunların başlamaq üçün nə təcrübə, vəzifə, xeyr, elə bir şey yoxdur. Ona görə də gənclər əgər başlamaq istəyirlərsə, elə bu gündən başlasınlar, elə indidən başlasınlar. Sadəcə təcrübə baxımından, texniki məsələlər baxımından, kursun akademiklik səviyyəsini nəzərə alaraq, mənim tövsiyəm olar ki, ilk öncə iOS-un təhlükəsiz idarəetmə kursundan başlasınlar. Bəli, birinci oradan başlasınlar. Və burada siz bu iş barədə, sistem qurulması barədə, yanaşma barədə məlumatlar əldə edəcəksiniz və təsəvvürünüz var. Müəyyən bir təcrübə topladıqdan sonra artıq Niboşun məşhur olan beynəlxalq ümumi sertifikatına başvurmaq olar. Amma bu sadəcə tövsiyə xarakterlidir. Əgər gənclər özlərinə əmindirlərsə ki, biz bu texniki məsələləri tam yüksək səviyyədə qavrayacağıq və çalışacağıq, onda başlaya bilərlər. Sadəcə tövsiyəm olar ki, birinci iOS, daha sonra Niboş.